44 günlük vətən müharibəsi Azərbaycan ordusunun şanlı qələbəsi ilə nəticələndi. Döyüş meydanında ağır məğlubiyyəti uğrayan Ermənistan ağ bayraq qaldıraraq təslim oldu. Nəticədə Azərbaycan Rusiya prezidentlərinin və Ermənistan baş nazirinin iştirakı ilə üç tərəfli bəyanat imzalandı. Bugün hər kəsi maraqlandıran məsələ Xankəndi, Xocalı və Xocavəndə Azərbaycanlıların nə zaman köçürüləcəyidir. Bununla bağlı deputat Nəsib Məhəməliyev bildirib ki, indiki vəziyyətdə Azərbaycanlıların Xankəndinə köçürülməsi real görünmür. Son günlər Qarabağ ərazisindəki meşələrdə yeraltı sığınacaqlarda gizlənmiş silahlı törtöküntülərin hücumları, erməni cəmiyyətindəki revanş tələbləri, Xarici İşlər Naziri Ara Ayvazyanın Qarabağa qanunsuz səfəri və cinayətkar rejimin rəhbəri Arayik Arutunyanla hansısa sənədləri imzalaması problemin sülh yolu ilə həllinə mane olan amillərdir. Ona görə də hadisələri qabaqlamaq yox, səbr və təmkinlə məsələləri yoluna qoymaq lazımdır. Onsuz da işğaldan azad olunmuş ərazilərin minalardan təmizlənməsi, sərhədyanı rayonların məskunlaşdırılması kimi mühüm həlli vacib məsələlər var ki, Prezident İlham Əliyevin bilavasitə rəhbərliyi ilə hökumət ciddi şəkildə məşğuldur. İnanıram ki, azərbaycanlıların Xankəndinə köçürülməsi məsələsi gələcəkdə mərhələli şəkildə öz həllini tapacaqdır. Zaman Azərbaycanın xeyrinə işləyir.